Şuşada Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Məşğulluq Agentliyi tərəfindən ilk dəfə əmək yarmarkası keçirilib. Aktiv məşğulluq tədbirində dövlət və özəl sektordan 26 işə götürən iştirak edib və müxtəlif fəaliyyət sahələri üzrə 250-dən çox vakansiya təqdim olunub. Agentliyin idarə heyətinin sədri Sadiq Əliyev, Şuşa rayonunda Prezidentin xüsusi nümayəndəliyinin baş məsləhətçisi Elşad İskəndərov yarmarkada təqdim edilən vakansiyalarla tanış olub, işə götürənlərlə görüşüblər. Tədbirdə Nazirlik yanında İctimai Şuranın üzvləri, GHT nümayəndələri də iştirak ediblər. Yarmarkada müraciət edən şəxslərin qeydiyyat aparılıb və uyğun namizədlərin müvafiq vakansiyaları üzrə işlə təminatı həyata keçiriləcək. İştirakçılara həmçinin özünə məşğulluq proqramı, Qarabağ Peşə Hazırlıq Mərkəzində təşkil olunan peşə hazırlığı kursları barədə də məlumat verilib. Özünə məşğulluq proqramına, peşə kurslarına cəlb edilmək istəyən sakinlərin də qeydiyyat aparılıb. Ümumilikdə Böyük Qayıdış Proqramı çərçivəsində əhalinin məşğulluğunun təmin edilməsi istiqamətində Dövlət Məşğulluq Agentliyi tərəfindən silsilə tədbirlər davam etdirilir. Əhalinin işlə təmin olunması, peşə hazırlığına cəlb olunması və eyni zamanda özünə məşğulluq proqramına cəlb olunması istiqamətində aktiv şəkildə tədbirlər görülür. Və bu baxımdan da bugün əmək yarmarkasının əhəmiyyəti çox böyükdür və burada artıq 100-dən yuxarı vətəndaşımız yarmarkada qeydiyyatdan keçərək iştirak edirlər və mövcud olan vakansiyalarla müraciət edərək işləmək imkanı əldə edirlər. Şuraya ilk belə deyək, köçən ailələrdən, digər məsələ işlə bağlı da müraciətlərimiz oldu. İndi hal-hazırda belə deyək, işə düzəlmə mərhələsindəyəm. Şuşa şəhərinə may ayından köçmüşəm, özüm vətən müharibəsi iştirakçıyam. Hər ixtisasa uyğun burada vakansiya var. Mənim ixtisasım dövlət bələdiyyə və idarə etmədir. Ona uyğun da bir neçə vakansiya vardır. Laçında da əmək yarmarkası keçirilib. Burada isə aktiv məşğulluq tədbirində dövlət və özəl sektordan 24 işə götürən iştirak edib və müxtəlif fəaliyyət sahələri üzrə 253 vakansiya təqdim olunub. Yarmarkada sakinlərə vakansiyalar, iş öhdəlikləri haqqında məlumat verilib, müraciət edən şəxslərin CV-ləri qəbul edilərək nəzərdən keçirilib. Uyğun namizədlərin qeydiyyat aparılıb. Agentliyin idarə heyətinin sədri Sadiq Əliyev Laçın rayonunda prezidentin xüsusi nümayəndəliyinin baş məsləhətçisi Hüseyn Quliyev Cəbrayıl Qubadlı və Zəngilan rayonunda Prezidentin xüsusi nümayəndəliyinin böyük məsləhətçisi Agil Qurbanov və Anar Əkbərov yarmarkada iştirak edən işə götürənlərlə görüşüb, təqdim edilən vakansiyalarla maraqlanıblar. İştirakçılara işğaldan azad olunmuş ərazilərimizdə icra olunan aktiv məşğulluq proqramları barədə də məlumatlar verilib. Qeyd edək ki, bu artıq Laçında təşkil olunan 4-cü əmək yarmarkasıdır.